Doğmaları, yaxınları yadda qalan, qəlb oxşayan hədiyyə ilə sevindirmək barədə fikirləşmisiniz? İndi bu iş asan və realdır. Xoş günlərin yadigarı, bugünün reallığı əziz bir xatirə olaraq dəyərli hədiyyəyə dönər. Həyatı xatirələr, insani münasibətlərlə dolu sənədli film ən imkanlı insan üçün də əvəz olunmaz hədiyyədir. Belə hədiyyə hamıya maraqlı olar. Ondan hər kəsə pay düşər. Dəyərlər, hünərlər və seçilən insanlar barəsində istəyinizə uyğun film və video məhsulların layihələndirilməsi və işlənməsi. Mövcud çəkilişləri studiyaya gətirməklə, şəkil və yazıları təqdim edərək, studiyada ürək sözlərinizi yazdıraraq bir neçə günə real hədiyyə filmin sahibi olmaq olar. Danılmazdır ki, həyatda video məhsulların rolu artmaqda davam edir. Odur ki, mühüm hadisələr film standartlarında daim sizinlə qalacaq. Artıq bu texnologiyalar həyatımızın bir hissəsidir və ondan ilk fayda götürməyi bacaranların bir addım irəlidə olacağına heç kimin şübhəsi ola bilməz. S Production studiyasının bədii və sənədli filmlər, real hadisələr əsasında işlədiyi serialların 15 illik təcrübəsindən hər kəs özü üçün fayda götürə bilər.